Allah yanında ibadətlərin ən üstünü olan və ibadətlərin şahı və tacı sayılan namaz bizim dinimizin sütunudur. Xaliq ilə məxluq arasında möhkəm rabitə yaradan bu əməl bizlərin dualarını və əməllərimizi ilahi dərgahı çatdırandı. Belə olan halda insan düşünməlidir ki, o, bütün kainatın sahibi, əzəli və əbədi olan qüdrəti sonsuz, rəhməti və məğfirəti böyük olan yeganə, tayı və bərabəri olmayan bir məbudun qarşısında durubdu. Əgər insan öz kiçikliyini dərk eləyə bilsə, Yaradanın, Allahın böyüklüyünü dərk eləyə bilər. Allaha çatmaq yolu insanın özündən başlayır. İnsanın diqqətindən və ibadətlərinə əhəmiyyətindən başlayır. Namazda diqqətin yayınması bəndənin Allahdan üz çevrilməsidir. Əhl-i beyt hədislərində məsum imamlardan bizə yetişən rəvayətlərdə bu cürnə xatırlanır ki, namaz həm bu dünya, həm də axirət dünyasının açarıdır. O, bütün ibadətlərin fövqündə duran və digər əməllərində qəbul olmasına zəmin yaradan bir ibadətdir. İmam Cəfər Sadiq əleyhissalam belə buyurur, Nə zaman bəndə namaza dayansa, Allah Taala ona üz çevirər və davamlı olaraq bəndəsinə diqqət edər. O zamana qədər ki, o Allahdan 3 dəfə üz döndərər. O zaman ki, bəndə 3-cü dəfə Allahdan üz döndərər, Allah da ondan üz döndərər. Hədisin şərhi və xülasəsi bundan ibarətdir ki, insan namazı dayanan zaman Allah ona tam və xüsusi inayətlər edər. Yəni, bəndə Allaha hər nə qədər diqqət edərsə, Allah da bəndəsinə bu namazda o qədər diqqət edər. Əgər bəndənin diqqəti tam olarsa, Allahın da ona inayəti tam olar. İkinci məsələ odur ki, bəndə namazda Allahdan üz çevirsə də, Allah üz çevirməz. Bir dəfə çevirməz, iki dəfə çevirməz. Üçüncü dəfə ki, bəndə Allahdan üz çevirər, Bu dəfə Allah da ondan üz çevirər. Bəndənin üz çevirməsi nə deməkdir? Bəndənin namazda Allahdan üz çevirməsi onun diqqətinin yayınmasıdır. Yəni, bəndə namaz əsnasında başqa şeylər haqqında düşünər. Əgər insan İki rükət namaz qıla
və bu namazı hüzur-u qəlb ilə yerinə yetirərsə, çox sayda səğirə günahları bağışlanar və həmin namaz qəbul olar. Namazda Allaha üz çevirmək odur ki, bəndə dünya işlərini kənara qoya və ancaq Allaha diqqət edə. İndiki namazda dayanmışam və bu bir neçə dəqiqə çəkir, diqqətini topla, özünü cəmlə, başqa işlərin ardınca getmə. Bu bir neçə dəqiqə çəkən namazda niyə belə tələsirsən? Niyə Allaha diqqət etmirsən? Allah buyurur ki, əgər sən mənə diqqət etsən, mən də sənə diqqət edəcəyim. Əgər bir dəfə üz döndərsən, heç nə etmərəm. Əgər iki dəfə üz döndərsən, yenə də səbr edərəm. Ancaq üçüncü dəfə bu işi görərsənsə, mən də səndən üz döndərərəm. Öz inayətimi səndən götürərəm və sənə lütf nəzəri ilə baxmaram. Bunu yadda saxlamaq lazımdır ki, duanın həyata keçməsində namazın qəbul olmasının çox təsiri vardır. Hər kimin namazı qəbul olan namaz olarsa və ondan sonra dua edərsə, duası əlbət qəbul olar. Bəzən dualarımız yerinə yetmirsə, deməli namazlarımız da qəbul olmamışdır. Yadına sal, gör diqqətin harda olmuşdur. Dünyanın hansı işlərini düşünürdün? Hansı çətinlikləri və müşkülləri həll etməyə çalışırdın? Namazda diqqətin yayılmasına səbəb olan amillər bunlardır. 10 bənddən ibarət olan bu amilləri sizin nəzərinizə çatdırırıq. 1. Xəyalpərəslik və onu cilovlaya bilməmək. İnsanın xəyalı quşa bənzər. Bir budaqdan başqasına tullanar. Bir yerdə sabit qalmaz. Bu da dünyaya olan sevgidən irəli gəlir. 2. Ətrafda olanlara çox diqqət etmək. İnsan hiss orqanları vasitəsilə ətrafdakı hadisələrə reaksiya verir. İnsan ətrafdakıları görür və səslərini eşidir. Bu yolla da Allahdan qafil olur. 3. Namazda tələsmək. Namazın sözlərini tez-tez demək və ona çox diqqət etməmək və gündəlik işləri fikirləşmək fikrin dağılmasına səbəb olar. Bəziləri namazı vacib olduğun üçün qılırlar. Namazı xüsusi əlaqələri yoxdur. 4. Günah. Namaz insanı günahdan saxladığı və qoruduğu kimi, fəsad və pis əməllər də namazda qəlb hüzuruna mane olar. 5. Şəhvani fikirləri cilovlamamaq. Bu elə bir xəstəlikdir ki, ona düçar olana çox sayda ziyan gətirər. Namazda istiraba, özünə inanmamağa, halsızlıq və süsliyə gətirib çıxarar. 6. Allahın məqamını tanımamaq. O insanlar ki, Allahın əzəmətini
və məqamını yaxşı tanımırlar. Namazda səhlənkarlıq edirlər. Xüsusilə də qəlb hüzuruna malik deyirlər. 7. Xarici amillər, fasid dostlar və fasid məclislərə getmək. Bunlar da insanın qəlbində süslük yaradar. 8. Xarici maniyələr, çox yemək, ac olmaq, yorğun olmaq kimi. 9. Özünü göstərmə və ya riya. O namaz ki, Allah üçün qılınmaz, qəbul olmaz. Riyakar insan heç bir zaman namazda diqqətli olmağa fikir verməz. 10. Şeytani vəsvəsələr, namazda fikrin dağılmasına gətirib çıxaran ən mühüm amil şeytani vəsvəsələrdir. Məsələn, şeytan insana təlqin edir ki, namazda qəlb hüzurunun olması vacib deyildir. Sonda qeyd etmək lazımdır ki, əgər namaz qılan insan bu deyilənlərə diqqət edərsə və riayət edərsə, bu maniyələrin aradan qaldırılması üçün çalışarsa, Allahın bəyəndiyi və seçdiyi tərzdə namazı qıla biləcəkdir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuh.